Salam mənim əziz, sevimli, sadiq dinləyicilərim. İllərdir ki, sizinlə səhnələrdə, müxtəlif tədbirlərdə, il şənliklərində görüşürük. Məlum səbəblərdən canlı ünsiyyətimiz kəsilib. Buna görə mən və komandam yaranmış vaxt aralığından istifadə edərək əzmkarlıqla iri miqyaslı böyük bir layihənin gerçəkləşməsinə başladıq. Ənənəvi F.A keyfiyyəti ilə. Əvvəlcə Wikipedia məlumatlarımı səliqəyə saldıq. Həm yerlimiz, istedadlı peşəkar İlgün Əliyev ingilis dilində rəsmi səhifəmi yaratdı. Daha sonra haqqımda qeyri-dəqiq deyil, dəqiq məlumatları əldə etməniz üçün Wikipediada 3 dildə olan məlumatlarıma düzəlişlər etdik, istinadlar təmin etdik. Məni sosial şəbəkələrdə 2-ci dərəcəli fake hesablarla səhv salmamanız, birbaşa özümlə ünsiyyətdə olmanız üçün bütün hesablarımı təsdiqlətdim. Sıx-sıx istifadə etdiyim Instagram və Facebook profillərimdə göy rəngli təsdiqlənmə işarəsindən mənim həqiqi profillərimi tanıyacaqsınız. Bundan əlavə, daim yenilənən həm arxiv materiallarımı, həm də yeni videolarımı yerləşdirdiyim YouTube kanalımı da Google şirkəti not işarəsi ilə təmin etdi ki, rəsmi ifaçı kanalının hansı olduğunu səhv salmayasınız. Mən anlayıram ki, ictimai şəxs, cənab Mızlı Şləger və ya xalq artisti adı daşımağımın səbəbi mənim bu sosial aktivliyim deyil, səhnə həyatımdır, yaradcılığımdır, mahnılarımdır. Düz 32 il 1988-ci ildən peşəkar səhnədəyəm. Və bu illər ərzində ifa etdiyim mahnıların yazıları özümdə ən yüksək keyfiyyətdə qalmaqdadır. Son illərdə mənə dünyanın dörd bir yanında yaşayan dinləyicilərimdən tez-tez mahnılarımın niyə dinləmə servislərində, rəqəmli platformalarda olmaması barədə suallar gəlməkdədir. Məni də bu sual çox düşündürdü. Lakin platformalara yerləşdirmələri həyata keçirən, mənə təkliflər göndərən yerli və xarici servislərin işlərini araşdırıb, nədənsə narazı qalırdım və işi yarımçıq saxlayırdım. Mikpro adlı şirkətlə tanış oldum və onların təkliflərini dəyərləndirməyi qərar aldım. Bilirsiniz ki, Azərbaycan müğənniləri arasında ilk rəsmi saytı olan mənəm. 2001-ci ilin 15 noyabr tarixindən fəaliyyətdə olan saytımın müasirləşdirilməsi və onun bütün cihazlara uyğunlaşdırılması prosesini həyata keçirdik. Və bu işdə bizə İntrans şirkəti və onun rəhbəri əziz adaşım Faiq Fərmanovdan əməli dəstək və doğma münasibət gördük. İndi siz faiqağayev.az ünvanına keçərək mənə dair bütün informasiyaları ilk mənbədən əldə edə biləcəksiniz. Və gəldik əsas məsələyə. Bayaq dediyim kimi, dinləyicilərim dünyanın dörd bir yanında yaşayır və mən kiməsə Apple Music-dən, Spotify-dan və misal üçün Deezer-dən deyil, YouTube Music-dən istifadə et deyə bilmərəm. Kim nədən istifadə edirsə, məni orada tapa və dinləyə bilməlidir. Dünyada 250-dən çox rəqəmli platforma var və artıq mənim mahnılarımı istənilən ölkədə, istənilən playerdə ən yüksək keyfiyyətdə dinləyə, eləcə də indirə biləcəksiniz. 1995-ci ildə çıxan Ola Bilməz, 1996-cı ildə işi özü görən Səni Əvəz Eləmir, 1998-ci ildə Vəfasızım, 2000-ci ildə Min İlliyin Sonu və 2006-cı ildə işi özü görən Tam Məxfi və Sıvırşını Sikretna albomlarım artıq onlayndır. Bundan başqa bu illər ərzində buraxdığım singlları da unutmamışıq. Onları da istifadə etdiyiniz bütün platformalarda dinləyə bilərsiniz. Mən yaradcılığıma əvvəlki sonsuz həvəs və böyük vurğunluqla davam edirəm əzizlərim. Buna heç bir pandemiya və karantin mani ola bilməz. Tezliklə sizə yeni mahnılarımı və kliplərimi təqdim edəcəm. Odur ki, mənə aşağıda göstərilən bütün hesablarda abunə olun ki, yeniliklərimdən xəbərsiz qalmayasınız. Hələlik isə sizə xoş dinləmələr, xoş seyirlər, xoş izləmələr. Həmişə sizin 100% F.A.